Hazır 4% güzəştli ipotekada olan mənzil təqdim eləyəcəm sizə. Salam dəyərli izləyicilər. Biz hal-hazırda binanın həyətindən təqdimata başlamışıq. Qeyd eləyim ki, bina Atlant yaşayış kompleksidir və Günəşlinin premium yaşayış komplekslərindəndir və mənzilimizin sahəsi 138 kvadrat metrdir, qanuni otaqlı mənzildir və tam əşyalı satılır. Və indi isə keçək mənzilin daxilindən sizə tanış eləyim və videonun sonunda ipotek şərtlərini sizə deyəcəm. Hazır 4% ipotekada olan mənzilin daxilindən təqdimat eləyirəm. Hal-hazırda hol, yəni dəhliz hissəsindəyik. Mənzilimizin ümumi sahəsi 138 kvadrat metrdir, qanuni tutaqlı mənzildir və Yeni Günəşin tam mərkəzində olan Atlant İnteqra yaşayış kompleksindədir. İpoteka şərtləri videonun sonunda deyəcəm sizə. Geniş hol hissəmiz var. Proyekt çox gözəldir. Hol hissəsi istipoldur, qaz, su, işıq daimidir. İstilik sistemi kombidir və mənzil kupçalı mənzildir. İpoteka şərtlərini videonun sonunda deyəcəm. Videonun sonuna qədər izləyin. Bütün otaqların girişi ayrı-ayrılıqdadır və keçək mənzilimizin qonaq otağını təqdim edeyim. Mənzilimizin qonaq otağı. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Mənzilimiz ikinci mərtəbədə yerləşir və qonaq otağımız ümumi görüntüsü. Proyekt çox gözəl proyektdir və Atlant MTQ bu ərazinin ən premium binalarındandır. Və mənzilimizin mətbəx hissəsi, ümumi görüntüsü. Mənzildə bir ilə yaxın da yaşayış var. Və bu proyekt çox gözəl proyektdir. Ən əsası holun kvadrat olmağıdır. Girişdə hol bizi qarşılayır. Və mənzilimizin yataq otağı, iki balkonu var. Hamam sanitar qovşaq ayrı ayaqdadır. Yataq otağımız buradan da eyvan hissəsinə çıxışımız var. Və ümumi görüntüsü və holda olan hamam sanitar qovşaq, ümumi görüntü. İpoteka şərtlərini videonun sonunda deyəcəm. Videonun sonuna qədər izləyin. Və solda isə həyətə baxan yataq otağımız yerləşir, ikinci yataq otağı. Buradan da eyvan hissəsindən balkon çıxışımız var və həyətə baxışı var. Həyəti videonun sonunda zaten göstərmişik sizə. Və mənzilimizin daxildə olan hamam sanitar qovşağı. İndi isə məlumatdan sizə xatırladıram. Mənzilimiz Suraxanı rayonunda Yeni Günəşli qəsəbəsində yerləşən Atlant MTQ yaşayış kompleksindədir və 13 mərtəbə binanın ikinci mərtəbəsindədir. Ümumi sahəsi 138 kvadrat metrdir, qanuni tutaqlı mənzildir və tam əşyalı satılır. Qaza, suyu, işığı daimidir. İstilik sistemi kombidir və mənzil kupçalı mənzildir və ən əsası hazır 4% güzəştli ipotekada olan mənzildir. Mənzilimizin ilk ödənişi 82.500 manatdır və 22 il 3 ay ərzində aylıq 1050 manat ödəməklə siz bu mənzilə sahib ola bilərsiniz. Rəsmi iş yeri 1200-1300 manat olan istənilən adamların mənzili aformt eləmək mümkündür. Kirayə mənzil layihəsindəndir. Bir daha qeyd edirəm, ilk ödəniş 82.500 manat, 22 il 3 ay ərzində aylıq 1050 manat ödəməklə siz bu mənzilə sahib ola bilərsiniz və mənzil tam əşyalı satılır. Əlavə nə məlumat almaq istəsəniz zəng eləyin, tam məlumat verək və mənzili sizə təqdim eləyək. Sağ olun.